Bütün izləyiciləri salamlayıram. Bura Laçın yağ pendir zavodudur. Bir neçə bundan qabağa qədər mənim adım ayrı bura. İndi başqa adama verirlər. Allah kimə verilirsə, kimdə olacaqsa ona xeyir versin inşallah. Bura ilə bağlı mənim xatirələrimi paylaşmışam. İndi istəyirəm bir xatirəmi də sizinlə bölüşəm. Deməli, Laçın oğlanlarından biri, o vaxt Laçın rayon polis şöbəsinin rəis müavini Telman Tarverdiyevi tanıyanlar bilirlər. O Laçının bir ləyaqətli, tanınmış bir kişisinin ailəsinin övladıydı. Atası Laçında müxtəlif vəzifələrdə oldu. Öz ləyaqəti ilə, öz bizə deyirlər, prinsipalı ilə seçilən adam oldu. Oğlu da Telman həmçinin belə deyim sizə ki, kəskin insanıdır, sözü üzə deyən, çəkinmədən, heç satdan qorxmayan adamıdır və Qarabağda da polisdə deməli əvvəldən axıra qədər döyüşən bir adamdır. Bir günləri elə bil hardasa 91-ci ilin payız dövrü olardı. Deməli, Ruslar sülhməramlı şəklində, Rus deyəndə Sovet ordusunun əskərləri Laçının müxtəlif yerlərində postlar qurub, deməli, iki güya dalaşan tərəf arasında sülh yaradırdılar belə. Bizim də deməli, sabıqda bir neçə post var idi, başqa yerlərdə də var idi, yəni Laçının müxtəlif yerlərində. Bir günləri Telman müəllim gəldi bura, kabinetdə oturmuşdum, gəldi mənim yanıma. Gəldi, dedi ki, bəs yaman belə gördüm, söyür kiminsə qarasına danışa, heç deyildi, əsəbi şey. Dedim, mən qardaş, nə olub, dedi, bəs getmişəm 29-cu postdan zabıqdan yuxarı. Zabıqdan keçəndən sonra Ruslar oradaydılar, Rus əskərləri də, Sovet əskərləri idi. Getmişəm, onların vəziyyətini görmüşəm, hələ onlar yaxşı adamı ki, gedib ermənilər tərəfdən bizi atdılar. Dedim, gedək baxaq. Nəsə oturduk maşına, getdik onunla. Bir yerdə baxdıq, oradan da həqiqətən bərbad vəziyyətdə yaşayırlar. Çox pis vəziyyətdə, deməli, yerləri, plastenaları köhnə, ondan sonra karavatları sınıq sökük, ondan sonra ərzaq təsislə maraqlandım, heç bir şey, biabırçı vəziyyətdədirlər. Sigaret tapan millər, gedirlər şeydən alırlar, erməni kəndi var, oradan gedib alırlar. Mən də dedim, Allah səndən razıyam, bunlar elə yaxşı ki, ermənilər tərəfdən gedib bizə güllə atırlar. Nəsə komandirlə danışdıq, dedim ki, bəs adam göndər, mən sizə hər gün maşınınız gəlsin, sizə hər gün nə qədər az adamıdır, 7-8 10 adam olardı, olmazdı. Dedim, hər gün sizə tələb olunan südü, mən bir filyak sizə süd verəcəm. Yəni 20 litr, 30 litr də böyük bir şeydir. Pendir verəcəm, yağ verəcəm, nə lazımdır sizə kömək eləyəcəm. Çox razılıqla gəldilər. Bir dənə də deməli oğlan var idi, onu təhkim elədi. Bizlə əlaqə yaratmağa Kiyevdənidir. O da gəldi ki, bəs mən bir gün gəldi mənim yanıma, tez-tez gəlirdi. Gəldi mənim yanıma ki, bəs bana da ateş də, Rus dilində ata deyirdi ateş. Bəs mən evimlə bura gəlindən danışa bilmirəm Kiyevlə. Dedim, otdum bunu, qoydum maşına, getdik. Poçtu müdürü Tahir müəllim sağ olsun, Allah da ona kömək olsun. Getdik onun yanına, çox mədəni, ədəb-ərkanlı bir adamdır. Oradan qoşdu tez 5 dəqiqədə, düzü gördüm arvadı ilə danışır, anası ilə danışır. Biz çıxdıq çölə. Telman müəllimlə çıxdıq çölə, Tahir müəllimlə. Tahir müəllimlə çıxdıq çölə, bu sərbəst danışsın. Sonra da ona bir-iki xırda-xırı şeyləri, problemləri vardı, həll elədim. Gedəndə gəldi mənim yanıma, deydi ki, ateist. Və bizi buradan, biz onları Azərbaycan hökuməti, siyasi hakimiyyət bunları çıxartdılar Rusları buradan ki, Ruslar geçsinlər. Dedi, biz gedirik. Dedi, çox çətin olacaq sizin üçün də. Yəni, belə başa düşdüm, sonra başa düşdüm ki, yəni, deyir ki, bizim ordu, Sovet ordusu da, ola bilsin ki, erməniləri müdafiə eləsin. Yəni, elə də oldu. Nəysə, bu böyük bir tarix idi, amma mən deyirəm, sonra 23 fevralda biz rayon İctimai Yaşa Müəssisələri Birliyi, OPİT deyirlər, onun müdürü, Allah rəhmət etsin, qalib. Deməli, orada 23 fevral Sovet ordusu günü idi. Allah Abbasov Tahirə rəhmət eləsin, bizim gözəl dostumuzdur. Getdilər orada bir qoyun kəsdilər, orada gözəl bir qonaqlıq verdilər onlara. Biz də burada nə lazımsa aldıq. Sonra Telman müəllim bir dənə televizor tapdı onlara. Mən video tapdım, kasetlər tapdım, müxtəlif video göstərən kaset tapdım. Video apardım, qoydum ora, kaset verdik onlara. Ki, baxsınlar, nəsə bunlar bizdən, özümüzdən asılı vəziyyətdə oldular. Ondan sonra da bizim demək olar ki, müdafiəmizə onlar tərəfdən bir çepə olunmadı. Yəni, xatirəni bölüşdüm ki, yəni bu idarədən mən bir neçə dəfə xatirə bölüşmüşəm. Onları da bölüşdüm və həmən adamların da hamısını rəhmətlə yad edirəm.